Salam, hörmətli dinləyici. Bugün biz sizinlə dərsimizə sütunu keçirik. Sütunu nədir? Qalın ki, biz hər hansı bir sənədi səhv eləmişik. Bu sənəddə biz səhv yazmışıq tanım xidməti. Biz bir də gərək iş yerində bir neçə şəbəkə desək, gərək ki, ayçılmadı kompüteri bağlayın. Dəstən əvvəl istəyirmişim. Mən monopol vurub, pozum bunu, sonra təzdən açarsınız. Onu eləməmək üçün sakitcən getirik bir sənədlər, sənədlərdən vırıq stonu. Stonu da biz götürük, hansı sənədi biz səhv hesablamışıq, tutalım ki, baxın, deyək, xidmət mən götürüm. Xidməti tapdım, xidməti seçdim. Xidmət göstər, həmin bu xidmət göstər. Şərhini yazırsınız, nə istəyirsiniz yaza bilərsiniz. Bunu OK vuram, Privacy Document. Stone 2 dəfə vuraq açaq. Gördük, düzdür. Bunun provodkasına baxaq. Mənfi ilə bu silir. Diqqətinizə görə çox sağ olun, gələn dərs tərəcəm.